Tofiq Etibaroğlu Həsənov ədliyyə general-mayoru ali xüsusi rütbəsindən və vətən uğrunda medalından məhrum edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Qeyd edək ki, dövlət başçısı Tofiq Həsənovun ağır cinayətlər törətdiyinə görə məhkum olunması barədə məhkəmə hökmünün qanuni qüvvəyə minməsini və Naxçıvan Muxtar Respublikası Ağır Cinayətlər Məhkəməsinin təqdimatını əsas götürərək sərəncam imzalayıb.